Bəli, siz qeyd etdiyiniz məqamı təbii ki, mətbuatdan biz də izləmişik. Sadəcə olaraq Ermənistan baş naziri deyil, Ermənistan Xarici İşlər Naziri Estoniyadan olan həmkarı ilə birgə mətbuat konfransında belə bir açıqlama etmişdir. Bu sualın qısa cavabı var və bir qədər izahatlı cavabı var. Qısa cavab ondan ibarətdir ki, xeyr, mən Ermənistan Xarici İşlər Nazirinin yanaşması ilə razı deyiləm. Bu qısa cavab. Daha izahatlı cavab isə ondan ibarətdir ki, mən ümumilikdə hesab edirəm ki, danışıqlar prosesində müzakirə olunan mövzuları, onun içindən hansısa bir mesajı kontekstdən çıxararaq bir element kimi onu ictimaiyyətə təqdim etmək, çaşqınlıq yaratmaqdan başqa onun bir effekti yoxdur. Və burada məntiqli bir sual olur ki, bu tam məlumatdırsa, onda belə bir məntiqli bir sual yaranır. Ermənistan-Azərbaycan sərhədi, burada biz hamımız bilirik ki, açıq suallar var. İki ölkə arasında sərhəd delimitasiya olunmayıb. Bu proses həyata keçirməlidir. Bu kifayət qədər texniki və mürəkkəb bir prosesdir. Və tam sərhəd üzrə razılıq olmayan bir zamanda qoşunların sərhəddən geri çəkilməsi və həmin o qoşunlar geri çəkilən ərazidə nə baş verir? Kim zəmanət verə bilər həmin o ərazinin təhlükəsizliyinə? Kim zəmanət verə bilər ki, sabahları hansısa tərəflərdən biri, deyək ki, bir yenidən mövqeləri tutmur? Kim bu prosesi müşahidə edə bilər. Deməli, burada məntiqli bir nəticə ondan ibarətdir ki, deyilən söz tam deyil. Yəni, bu qoşunlar geri çəkilsin və bu təklifin başqa bir davamı da var idi, hansı ki, Azərbaycan tərəfi üçün təbii ki, qəbul edilən deyil və mən burada bir neçə elementi də Ermənistan tərəfinin yadına salmaq istərdim. Birinci məqam ondan ibarətdir ki, bugün Azərbaycan ordusu Azərbaycan sərhədlərini qoruyur və istənilən ölkənin, ordusunun onun sərhədlərinin qorunması bu tamamilə normaldır, tamamilə qəbul olunandır və məntiqlidir. Növbəti məqam ondan ibarətdir ki, mən xatırlatmaq istərdim ki, Azərbaycan ordusu həmin sərhədlərə kiminsə xoş niyyəti və yaxud da ki, dəvəti əsasında gəlməyib. Azərbaycan ordusu 30 illik işğaldan sonra şəhid verərək, qan tökərək ərazi bütövlüyünü bərpa edib və öz sərhədlərinə durub həmin sərhədləri qoruyur. Və nəhayət sonuncu məqam ola bilsin ki, Ermənistan tərəfi üçün bu barədə danışmaq və belə təkliflər vermək daha sadədir. Ancaq Ermənistandan fərqli olaraq Azərbaycanın tarixində prinsipial yanaşması hər zaman ondan ibarət olub ki, Azərbaycan sərhədləri yalnız Azərbaycan əskəri tərəfindən qoruna bilər. Burada hər hansı bir üçüncü ölkələrə bu iş həvalə oluna bilməz. Bu, ölkənin suveren hüququdur və suveren öhdəliyidir. Azərbaycan tərəfinin bu prinsipial məsələ ilə bağlı mövqeyi Ermənistan tərəfinə və Ermənistan Xarici İşlər Nazirinə yaxşı məlumdur və bizim də tövsiyəmiz ondan ibarət olsun ki, bizim konstruktiv və beynəlxalq hüquqa əsaslanan təkliflərimizə ciddi diqqət yetirsin və belə olan təqdirdə düşünürəm ki, məsələlər müsbət mənada inkişaf edə bilər.